Sürücülük vəsiqəsi itirilərsə, vətəndaş qeydiyyatda olduğu ünvan üzrə müraciət etməlidir imtihan qəbul məntəqəsinə yeni sürücülük vəsiqəsinin alınması üçün. Bu zaman o, inzibati xətalar məcəlləsində nəzərdə tutulmuş cərməni ödəməlidir. Bu, bugünkü günə 40 manatdır və onun sürücülük vəsiqəsi, yeni sürücülük vəsiqəsi müəyyən olmuş qaydada ona verilir. Sürücülük vəsiqəsini alarkən o 15 manat rüsum ödəməli və qəbzi təqdim etməlidir.